Rusiya Türkiyə ordusunun olduğu ərazini bombaladı, ölən və yaralananlar var. Belə ki, Türkiyə ordusunun nəzarətindəki Suriyanın Əlbab və Cerablus bölgələrinə balistik raketlərlə zərbələr indirilib. Hücumların hədəfi neft quyuları və tankerlər olub. Hadisə zamanı azı 3 dinc insan həlak olub, 30-a qədər yaralı var. Hücumdan sonra ərazidə 20 miqyaslı yanğınlar baş verib. İddialara görə raketlər Aralıq dənizindəki Rus gəmilərindən atılıb.